uyğun seçim bu tipdə verə bilərsiniz. Bəziləri Azərbaycan dilindən əlaqələndirəcəyik bəzi testlərimizi. Bəzilərini isə məntiqə əsaslanaraq tapmalıyıq, ən doğru variantı seçməliyik. Məsələn, burada ikinci suala baxaq, məsələn. Müasir seysmik qeydiyyat cihazları ümumiyyətlə texnologiyada istifadə baxımından nöqtələri tamamlayın deyir. Bunun üçün variantları bir-bir qoyub yerinə cümləni oxumalısınız. Hansı daha uyğun, daha doğrundursa variant olaraq onu seçəcəyik. Xərci yüksək, işlədilməsi çətin olan cihazdır. Ola bilər, ola bilər deyə mən buna sual işarəsi qoyacağım. Variant kimi götürə bilərəm. Artıq funksionallığını itirmiş alətdir. Bu müasir deyirsə, bu necə olur ki, funksiyasını itirsin? Səhvdir. Gündəlik həyatımızın bir hissəsi haline gəlmişdi. Seismik cihazı niyə gündəlik həyatda işlədək ki biz? Heç dəyişməmişdi. Müasir deyirsə, deməli dəyişibdi. Seismologiyada sürətli inkişafdan geri qalır. Geri qala bilməz. Cavabımız nə oldu elə bizim A bəndə. Məsələn, birinə də baxaq. Üçüncü testimiz. Ailədə nöqtələr verib, uşaqlarını hər cür məsuliyyətdən uzaq tutan valideynlər başqaları tərəfindən idarə olunmağı gözləyən fərdlər yetişdirir. Yenə variant qoyacağıq. Ailədə bütün öhdəlikləri özlərinə götürən, uşaqlarını hər cür məsuliyyətdən uzaq tutan valideynlər başqaları tərəfindən idarə olmağı gözləyən fərdlər yetişdirir. Həqiqətən də, əgər valideyn lap balaca vaxtdan uşağın bütün öhdəliklərini özlərinə götürürsə, məsələn, tutaq birinci sinifə gedir, uşaq hələ də əlində onu yedizdirirsə, paltarını özü geydirirsə, müəyyən bir müddətdən sonra uşaq özü nəsə eləyə bilmir. Gözləyir ki, kimsə qarşısındakı buna həll eləsin, problemini qarşısındakı çözsün, özü problemi çözə bilmir. Ona görə variantımız elə A bəndi, ən doğru variantdır. B-yə baxın bir dənə, deyir ki, ailədə özünə çox güvənən. Uşaqlarını hər cür məsuliyyətdən uzaq tutan. Ya özünə güvənmək hara, uşağını məsuliyyətdən tutmaq hara uyğun deyil. Uşaqlar ilə kobud davranan. Bu da uyğun gəlmir. Çünki ikinci hissəyə uyğun gəlmir. Normal ola bilər. Amma ikinci hissə, cümləmizin ikinci hissəsinə uyğun deyil. Və yaxud da bütün öhdəlikləri uşağın üzərinə yükləyir. Bu da deyil. Uşaqların da özləri kimi böyütməyə qarşısına məqsəd qoyan normal bir cümlə şəklində deyib de aid edə bilmərik. Yaxşı. Başqa birinə baxaq. Məsələn, On birinci. İlk şeir kitabımla bağlı fikirlərini soruşanda şair ilk kitabda bir şeir olsa bəsdi demişdi. Şair bu cümlə ilə nə demək istəyib? Oxuyaq. A bəndində deyir ki, ilk kitabı üçün olduqca müvəffəqiyyətli olduğunu deyir. Ola bilər, saxlayıram hələ ki. Kitab yazmağın çox çətin olduğunu deyir. Ola bilməz. Çünki çətinlik barədə, asanlıq barədə heç bir məlumat verməyib. Bu tip olanda siz əvvəlcə özünüz cümləni təhlil etməlisiniz. Nə deməkdir ilk kitabda bir şeir olsa bəsdir? Məntiqi olaraq düşünək, heç burayla aid eləməyək. Bu cümlədə nə məna ola bilər? Kimsə kitab yazıbdır. Ona deyir ki, ilk kitabda bir dənəsi olsa da bəsdir. Yani esas buradaki teşebbüs gösterirsen kitap Aha. Yani teskinlik verir ki, ya zamanla düzələcək bu. Nəyə narahat olma. Əsas odur kitabı çıxartmısan sən. Zamanla bu özü irəli gələcək, düzələcək zamanla özü. Baxın Y bəndinə. Ən dolğun cümlə odur. Şeir yazmağın zamanla inkişaf etdirilə biləcək bir sənət olduğunu. Yəni əgər sən başlamısansa, səndə bu qabiliyyət varsa, zamanla inkişaf eləyəcək. Bunu demək.